Salam əziz izləyicilər, burada gördüyünüz Ağsu Agroparkda gördüyünüz bütün yataq, dayanacaq dəmirləri, suluqlar, yemləmə kilidləri, havalandırma sistemləri Umut Agro şirkətinin rəsmi satış distributoru olduğu Sezar şirkətinə aiddir əziz izləyicilər. Siz də keyfiyyətli, zəmanətli, etibarlı və bütün ehtiyac hissələri, xidmətləri olan şirkəti seçmək istəyirsinizsə, başınızın ağrımasını istəmirsinizsə, zəmanətli işlər üçün Umut Agro şirkətini seçə bilərsiniz. Burada gördüyünüz suluqlar eyni zamanda Sezar şirkətinə aiddir. Temperaturu sazlayır, stabil qoyur və qış vaxtı donmasına icazə vermir. Sağ olun, əziz izləyicilər, salamat qalın.